Gəncədə baş verən terror aktı beynəlxalq ictimaiyyət tərəfindən qınanmalı. Ermənistanın baş naziri Nikol Paşinyan hərbi tribunala verilməlidir. Xarici diplomatlar bu vəhşi əməllə bağlı Paşinyanın məsuliyyət daşıdığını vurğuluyor. Beynəlxalq ictimaiyyət Gəncədə baş verənlərlə bağlı qəti və kəskin mövqe bildirməlidir. ATV Xəbərə müsahibəsində ATT Minsk qrupunun həm təsisatçısı 1992-94-cü illərdə Amerika Birləşmiş Ştatlarının Dağlıq Qarabağ üzrə xüsusi nümayəndəsi olmuş John Maresca bu terror aktı ilə bağlı kədərini gizlədə bilmədi. International community seems to be indifferent to what's happening and Beynəlxalq ictimaiyyət bu hadisəyə çox qeyri-müəyyən yanaşma nümayiş etdirir. Cəhdlər olmalıdır ki, davamlı həll yolu tapılsın. Bu hadisə ilə bağlı çox kədərləndim. Mən əlimdən gələn hər şey etməyə hazıram ki, müzakirələr olsun. Gəncədə bu hadisədən əziyyət çəkən insanlar üçün ürəkdən kədər hissi keçirirəm. Bilmirəm nə deyim, əlimdən nə gəlsə kömək etməyə hazıram. Beynəlxalq ictimaiyyət dinc əhalini qorumaq üçün əməkdaşlıq etməlidir. Gəncədə baş verən dəhşətli terror aktına görə məsuliyyəti Ermənistanın baş naziri Nikol Paşinyan daşıyır. Rusiya Siyasi Araşdırmalar İnstitutunun rəhbəri Sergey Markov ATV-yə açıqlamasında belə deyir. Bu çox ciddi cəzalandırılması lazım olan dəhşətli müharibə cinayətidir. Uşaqların, qadınların öldürülməsi münaqişəni daha da qızışdırmaq, hansısa siyasi üstünlük əldə etmək məqsədi daşıyır. Amma məqsədindən asılı olmayaraq bu insanlıq əleyhinə cinayətdir və haqlı olaraq Azərbaycan xalqının hiddətinə səbəb olur. Hansı səviyyədə əmrin verilməsindən asılı olmayaraq bu əmələ görə məsuliyyəti Nikol Paşinyan daşıyır. Dinc əhaliyə hücum edən terrorçular cəzalandırılmalıdır. Rusiyalı konfliktoloq Yevgeni Mikhaylov deyir ki, Ermənistanın baş naziri Nikol Paşinyan bu əməllərinə görə cavab verməlidir. Noçiyu, podla noçiyu, pagibli deti, jənşini. Gecə vaxtı, xaincəsinə, uşaqlar, qadınlar həlak oldu. Adi dinç əhali, bunun haqq qazandırılacaq heç yanı yoxdur. Ermənistan təxribata əl atır ki, cavab zərbəsi almaqla kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını münaqişəyə cəlb etsin. Amma bunun onlara müəssər olmayacağına əminəm. KTMT də dinç əhalinin öldürülməsinə qarşıdır. İrəvan açıq-aşkar terrorla məşğuldur. İlk Qarabağ müharibəsindəki kimi birinci növbədə dinç əhaliyə hücum edirlər. Xocalı soyqırımını xatırlamaq kifayətdir. Bu vandal hakimiyyətə qarşı sanksiya tətbiq edilməli. Paşinyan isə ümumiyyətlə Haqa hərbi tribunalına verilməlidir. Ermənistan çıxılmaz və ümidsiz durumdadır. ATT Minsk qrupunun sabiq həmsədri Metyu Brayza ATV xəbər açıqlamasında Gəncədə ermənilər tərəfindən törədilən terror aktını qınayıb. Bu tamamilə qeyri-qanunidir. Bu dəhşətli əməl tamamilə beynəlxalq hüququn əleyhinədir. Dinc əhalinin hədəfə alınmasını dünya qınamalıdır. Mənə elə gəlir ki, Ermənistan ruhdan düşüb və bilmir ki, bu müharibədə necə mübarizə aparsın. Onların müvafiq silahları yoxdur. Əllərində olan qalanı da dinç əhaliyə tuşlayırlar. Bu dəhşətlidir. Fransa Milli Assambleyasının deputatı Andre Villien isə Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Niyazi Bayramova başsağlığı ünvanlayıb. Məktubda fransız deputat Gəncə şəhərinin mərkəzində yaşayış məhəlləsinin raket atəşinə tutulması, dinc insanların ölümü və yaralanması xəbərinə kədərləndiyini yazıb. Bu fürsətdən istifadə edib Gəncə şəhərinin bütün sakinlərinə onların səmimi dost olduğumu bir daha çatdırıram deyə deputat başsağlığında bildirib. Ülviyə Zülfüqar, ATV Xəbər.